Realda siz bilhazırda Hövsandayıq və Hövsan yarımstansiyasındayıq. Bugün Prezident İlham Əliyev Hövsan yarımstansiyası və Maşdağa yarımstansiyasının açılışını etdi və biz birazdan bu yarımstansiyaların istifadəyə verilməsi ilə nə qədər xidmətin göstərilməsi məsələsi ilə bağlı danışacağıq. Teymur Abdullayev, Azər Enerjinin mətbuat xidmətinin rəhbəri suallarımızı cavablandıracaq. Teymur müəllim, bu yarımstansiyaların işinin yaxşılaşdırılması hansı zərurətdən yarandı? Salam, xoş gəldik. Yarımstansiyaların təbii ki, yenidən qurulmasının əsas səbəblərindən biri ondan ibarət idi ki, bu yarımstansiya, deyək ki, konkret olaraq Hövsan yarımstansiyası 45 il bundan əvvəl istismara verilmişdi. Və deyək ki, Maşdağa yarımstansiyası 1949-cu ildə. Yəni, hər iki yarımstansiya istismar müddətini bitirmişdi. Və sistem təşkil edici yarımstansiya olduğu üçün bunların saat kimi işləməsi çox önəmlidir. Yəni, istismar müddətini bitirən bir yarımstansiyada tez-tez qəzaların baş verməsi, qısa qapanmaların olması qaçılmaz olurdu. Və bundan əlavə də özünüz də bilirsiniz ki, son illərdə iqtisadiyyatın, deyək ki, sənayenin sürətli inkişafı, artan temp bu tələbatı artırırdı. Və cənab prezidentin həyata keçirdiyi, təbii ki, tüm reformalar, iqtisadi göstəricilər onu deməyə əsas verirdi ki, bu elektrik enerjisinə artan tələbat mütləq mənada qarşılanmalıdır və bunun üçün də yarımstansiyaların yenidən qurulması olduqca zəruri idi. Və konkret olaraq mən burada Hövsan yarımstansiyasına bağlı bir məsələyə də toxunmaq istəyirəm ki, Bakı şəhərində son 3 ilə qədər cəmi 5 ədəd 220 kilovoltluq yarımstansiya mövzu deyildi ki, həmin yarımstansiyaların hamısı istismar müddətini bitirmişdi. Daha doğrusu, 4-ü yenidən qurmağa ehtiyac var idi. Bu müddət ərzində bu yarımstansiyalardan artıq Xırdalan, Müşviq və Hövsan yarımstansiyası tam yenidən quruldu. Bundan əlavə, deyək ki, yeni Böyükşor yarımstansiyası tikildi və demək olar ki, Bakıda 220 kilovoltluq yarımstansiyaların yenidən qurma prosesi yekunlaşmaq üzrədir. Bizə nizami yarımstansiyası qalıb ki, o yarımstansiyada da yenidən qurma, təmir və bərpa işləri hazırda aparılır. Ən böyük yarımstansiyası olan, daha doğrusu Abşeron yarımstansiyası, Bakı və Abşeron yarımstansiyasının ümumiyyətlə tövlükdə Bakının elektrik enerji təhsilatından müstəsna xidməti olan Abşeron yarımstansiyası yenidən qurulur. 330 kilovoltluq yanaşma yarımstansiyası yenidən qurulur və Binəqədi, Suraxanı yarımstansiyaları yenidən qurulur və onlar da Maşdağa yarımstansiyası kimi çox önəmli rola malikdir. Deməli, minnətdaram. Çox sağ ol məlumatlar üçün. Xatladım ki, hörmətli tamaşaçılar, bu günləri Hövsan və Maşdağa yarımstansiyaların açılışı oldu və bu stansiyaların açılmasından sonra bizim həm sənayemizə, həm də ümumiyyətlə insanların tələbatı ilə bağlı olaraq enerjinin verilməsində hansı irəliləyişlər oldu? Bu barədə bizə məlumat verildi. Realı izləməkdə davam edin.